Dostlar, salamlayıram sizi. Bilirsiniz ki, şahmat tapmacıları ilə bağlı yeni serial çəkirik. Bu seriyamızın ikinci bölümüdür. Gəlin, yenə növbəti tapmacalarımızı tapaq. Hansısa bir tapmacanı tapa bilməsəm, dostlar, rəy bölməsində yaza bilərsiniz. Biz, ola bilər ki, mənim gözümdən yayınır. Siz düzgün gedişi yaza bilərsiniz. Bəli. Burada mən istəyirəm sizə hər şeyi açıqlaması ilə deyim. Deməli, biz bunun topunu vuraq əvvəlcə. Bəli, düzgün gedişi oydu bəyazda. Deməli, görürsünüz ki, şahın qabağı bağlıdır və biz topla bir gedişə mat istəyirik. Əgər topumuzu biz C8 xanasına qoysaq, rəqib mat olacaq. Burada isə biz şah veririk və rəqib mat olur. Burada görürsünüz ki, 3 gedişdən sonra rəqibin piyadası vəzirə çıxa bilər. Bizim də 3 gedişimiz var və növbə bizimdirsə də biz rəqibdən bir gediş qabaqdayıq və bizim piyadamız daha tez çıxacaq. Həmçinin də biz vəzirə çıxan anda ağlara şah verəcəyik. Və o, bəli, məcburi şahını çəkdi, çünki şaha düşürdü. Deməli, burada düzgün gediş hansı gedişdir, dostlar? Piyadamıza gəlin, vəzirimizi gəlin. Bəli, mat olur artıq. Görürsünüz ki, burada o pozisiya vəziyyətinə görə bizim şahımız buradadır. Şah sağa gedə bilmir və vəzirlə biz əgər buradan D5 xanasından şaha şah versək, artıq rəqib mat olur. Və burada gördüyünüz kimi diagonaldadır həm filimiz, həm vəzirimiz və rəqibin H2 piyadası boşdadır, orada heç sən qorumur və biz oradan vəzirlə şah versək, rəqib mat olur. Və bu da eyni şeydir. At görürsünüz ki, H2 xanasını piyadasına hücum edir və bizim vəzirimiz də həmin piyadaya baxır. Şah da bu diagonaldan çıxa bilmir, çünki at oranı qoruyur və biz vəzirlə şah versək, rəqib mat olur. Burada da həminki kimidir və gediş bizimdir. Biz vəzirlə rəqibin atını vursaq, şah gələ bilmir bu xanaya, çünki at oranı gözləyir və rəqib mat olur. Burada isə dostlar, görürsünüz ki, top həmin xanaya nəzarət eləyir və vəzirlə biz B7 xanasından şah versək, yenə mat ola bilər. Mat ola bilər, yox, mat olur. Burada da gördüyünüz kimi fil diagonaldan düz şahın önündəki piyadaya baxır və bizim təhdidimiz vəzirlə həmin piyadanı götürüb rəqibi mat etməkdir. Və yenə həmin diagonal istiqamət vəzirlə götürürük, mat olur. Burada nədir vəziyyət? Qaraların şahı görürsünüz ki, gələ bilmir. Bir dənə gələcək yer buradır. Və biz rəqibin piyadalarını götürərək templə həm piyadaları götürə bilirik, həm də rəqibin şahını mat etməyə imkanımız var. Bəli, yenə bir şah veririk və görürsünüz ki, artıq rəqib mat oldu. Burada gedişat nədir? Piyada görürsünüz ki, şahın önə gəlməyinin qarşısını alır. Və buna adi bir şah verməklə biz rəqibi mat eləyə bilirik. Və ona görə də biz adi şahımızı hardan verəcəyik? Bəli, B1 xanasından şah versək, fili qoyur qabağına, başqa çıxışı yoxdur və rəqib mat oldu. Burada isə vəziyyət nədir? Görürsünüz ki, şah topun yanındadır və biz vəzirlə həmin topu vura bilmirik, çünki at da həmin topu qoruyur. Bizim burada yeganə çıxış yolumuz mata salmaq üçün şahı topun yanından çəkməkdir və şahı məcburi H1 xanasına aparmağımızdır. Ona görə biz vəzirlə at vururuq, şah veririk, şah çəkilir, biz topla vurub, topla topu vurub rəqibi mat eləyirik. Burada indi situasiyaya baxmaq lazımdır. Deməli, rəqib buradan şah istəyir, həmçinin bizim
piyadamızı da istəyir. Və biz burada templə şah verməliyik. Və həmin gedişi, düzgün gedişi tapmalıyıq. Ona görə bu biraz çətin oldu, dostlar. Deməli, vəzirlə şah versək, dostlar, vəzirlə şah versək, vəzirlə vurur. Sonra biz fillə vursaq, vəzirini atla vurur. Və biz rəqibin filini götürürük. Yekunda bizim atımız qalır, topumuz qalır. Rəqibin də həmsinin atı və topu qalır. Gəlin yoxlayaq görək, mənim hesabımdan məncə düz olmalıdır o. Çünki biz bunu vursaq, rəqib vəzirlə buradan şah verir. Və biraz çətin vəziyyət yaranır. Gəlin yoxlayağın. Aha, səhv imiş, bəli. Bəlkə də biz onun filini götürməliydik. Bəlkə də o fili götürməliydik biz, bəli. Burada adi bir gedişdir. Şah veririk topla və topla bir də şah versək, şah gəlir ora. Biz vəzirlə G7 xanasından artıq rəqibi mat eləyirik. Burada gördüyünüz kimi açaraq şah vermək lazımdır. Və həm fillə, həm topla şah veririk, artıq rəqib mat olur. Deməli, burada belə bir situasiya var, dostlar. Biz vəzirlə şah versək, atı qoymalıdır məcburi, çünki filini gözləməlidir. Və biz həmin atı fillə vursaq, yenə şah versək, piyada ilə götürür və biz vəzirlə rəqibin filini götürürük. Gəlin yoxlayağın. Və biz artıq burada fiqur qazandıq. Deməli, burada situasiya nədir, ona baxmaq lazımdır. Deməli, şah versək, topla vurur. Biz növbəti topla yenə şah veririk. Gəlin yoxlayağın. Bu da səhv imiş. Bəli. Hesabımız düz çıxmadı, dostlar. Deməli, biz rəqibə buradan rəqibə piyada ilə şah versək, şah geriyə qayıdır və iki figurundan birinə hücum eləsək nə olur bəs? Aha, bir dənə də figurla şah versək. Aha. İndi burada bu gedişdir, yoxsa bu figuru tapmaq lazım. İndi bunu bu gedişi tapmaq lazımdır, dostlar. Görün. Bu gediş, düzgün gediş, hansı gedişdir, onu tapmaq lazımdır. İki figuruna birinə hücum etmə imkanımız. Biraz çətin hesab kitabı oldu bu. Bir də yerində şah versəm, şah geri qayıdır. Burada ən yaxşı gediş hansı ola bilər ki? Bunun atına hücum eləyə bilərik. Sadəcə olaraq at gəlir bura, elə bir məntiqli bir şey olmur orada. Yəni, belə bir şah versəm, şah gəlir bura. Vəzirlə şah versəm, götürdü, topla şah verirəm, geri qayıdır. Elə bir şey yoxdur orada. Gəlin onu geri belə oynayaq. Bəli, burada səhv elədik. Yəni, buna baxa bilmirik də biz ki, bu düzgün gediş hansıdır. Gəlin, baxağın görək burada düzgün gediş hansıydı. Deməli, burada dostlar, səhvimiz bizim nə idi? Birinci buradan şah verməliydik piyada ilə.
şah gəlməli idi bura, sonra topu gəlməli idik. Ancaq biz həmləni ardıcıl etmədik. Ona görə də 3-cü səhvimizi elədik. Hələlik dostlar, yenə deyirəm, digər o 2 səhvin barədə düzgün həmlələri rəy bölməsində yazarsınız. Təşəkkür edirəm.